Yevlaxda çətənə bitkisinin kultivasiyası ilə məşğul olan şəxs saxlanılıb. Daxil olmuş məlumat əsasında polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən şəhər sakini Heydər Zeynalov saxlanılıb. Bu ağaçları özüm üçün istifadə üçün əkmişdim. Yani ben bunun xəstəsiyəm, çəkəniyəm. Polis əməkdaşları da bu işdən xəbər tutdu. Gəldilər, baxış keçirdilər. Mən də etiraf edirəm ki, bunları əymişəm, bulluq eləmişəm. Yani çəkəniyəm. 34 ədəd ağaçdır. Tutduğum əməllərdən peşmanım bəli. Onun yaşadığı evin həyətiyanı sahəsinə baxış keçirilən zaman oradan aqrotexniki qaydada qulluq edilərək yetişdirilmiş, hündürlüyü 3 metr 50 sm, çəkisi 116 kg'dan artıq 39 ədəd çətənə bitkisi və 5 kg'dan artıq marihuana aşkar edilərək götürülüb. Faktla bağlı Yevlax rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Ayşə Məmmədli, Rahim İbrahimoğlu, Dünya TV.